O hansı Şalikovdu? Hə, bağışlayın. Üstündə əməliyyat apardığım köpəyim. Üzr istəyirəm, professor. Köpək yox. O artıq insan idi. Yəni, deyirsiz, danışa bilirdi. Bu hələ insan olmaq demək deyil. Çox güman ki, Bulgakov tanıyanlar bu dialogun hansı əsərdən olduğunu anladılar. Bəli, söhbət dahi Rus yazısının 3 ilham pərisindən biri olan İt Ürəyi povestindən gedir. Bulgakov bu əsəri 1925-ci ilin yanvarında yazmağa başlayıb və 3 ay ərzində bitirib. Amma onu bir kitab kimi görmək yazıcıya nəsib olmur. Çünki əsər yazıldıqdan 60 il sonra çap olunaraq oxuculara təqdim olunub. Səbəb isə əsərin dövrün siyasi vəziyyətini özündə əks etdirməsi olub. Povestdə professor Pravrijenskinin bir it üzərində apardığı eksperimental əməliyyatdan söhbət açılır. O küçə iti Şariki insana çevirmək qərarına gəlir. Buna görə də köpəyə sərxoş, səfil və davakar Klim Çugunkinin hipofizini köçürür. Uğurla keçən əməliyyatdan sonra yeni insan dünyaya gəlir. Kobud və riyakar xarakteri, ədəbsiz davranışları və eybəcər görkəmi ilə fərqlənən bu insan ziyalı professorla yola getmir. Aralarında tez-tez münaqişələr baş verir. Şarikov professorun mənzilinə qeydiyyata düşməkdən ötürü həm fikri, evlər komitəsinin sədri Şvonderdən dəstək alır. Hətta özünə iş də tapır. Küçə pişiklərini tutmaqla məşğul olur. Şarikovun hoqqaları ucbatından dəlli dərəcəsinə çatmış professor, hər şeyi əvvəlki halına qaytarmaq, Şarikovu təkrar köpəyə çevirmək qərarına gəlir. Beləcə özünün yaratdığı canlını öldürür. İt Ürəyi povesti ilə bizi 100 il əvvələ aparan Bulgakov, oxucunu səmimi söhbətə dəvət edir, güldürərək düşündürür. Kitabdakı Filip Filipovic, Poligraf Poligrafovic kimi adlar Gogolun şinelindən bizə tanış olan adlandırma ənənəsinin davamıdır və əksər adlar simvolik məna daşıyır. Bu simvolun sirrini açmaq isə əsərin oxucularına qalır.